keçəcək körpülərin qalacaq onlar ümid körpüsü onlar xuda fərindir canım mənim başım mənim onlar ümid körpüsü onlar xuda fərindir başım mənim canım mənim başım mənim canım mənim Şeytanirracim, Bismillahirrahmanirrahim. Esasen kendimizin kadim dövr tarihi, orta əsrlər ve müasir dövr tarihi hakkında məlumat verilir ve kendimizde olan mədəni abideler, tarixi abideler yaranması, tikilməsi hakkında məlumat verilir. Həmçinin kəndin qədim dövrə aid olan tayfalar haqqında geniş məlumat verilir və açıqlanır. Və sonraki dövrlərdə kənddən çıxan ziyalılar haqqında məlumat verilir. Ümumiyyətlə, Xilə kəndinin tarixini 3 hissəyə bölmək olar. Rübaşı girişi, 3 hissə. Birinci hissə, ən qədim dövrə aid olan hissədir ki, Xilə kəndinin yaşayış məskəni kimi bizim eradan çox-çox əvvəl 10 min illərlə, 100 min illərlə hesablanan vaxt bilmək olur, insanların məskunlaşmasından söhbət gedir. Çünki Xilə kəndində məskunlaşmanı başa düşmək üçün biz Abşeron yarımadasında olan insanların burada yaşayış tərzini nəzərə almalıyıq. Elə bizim gözümüzün qabağında Qobustanı götürsək, görərik ki, Qobustanda olan tarixi abidələr, daş abidələr bizi min illərlə, 10 min illərlə o tərəflərə aparır. Və insanların sonradan bu yerlərdən yayılması özü buna bir sübutdur. Bu həmçinin bizim qədim xalq olduğumuzu göstərmək üçün bir nümunədir. Çünki Qobustan türklərin ən qədim yurdlarından biridir. İndiki bildiyimiz Qobustan, Abşeron qədim yurdlarından biridir. Tək Qobustan yox. Məsəl üçün Güney Azərbaycanın özü, indiki gördüyümüz Anadolu, Gürcüstan və indiki Ermənistan qədim türk torpaqları olaraq türklərin buradan ətrafa yayılmasını bildirir. Və burada yaşayan xilənin əhalisi, əksəriyyəti türklər olduğuna görə bunların çoxu tərəkəmə cəmaatı idi. Tərəkəmə cəmaatı olduqlarına görə tərəkəmələrin də heyvanatla məşğul olduğuna görə burada bir hissəsi heyvanatla məşğul olduğuna görə malqaraçılıq, heyvandarlıq, malqaraçılıqdır, qoyunçuluq, naxırçılıq və s. Əsasən maldarçılıqla məşğul olduqlarına görə onlar da qışlaq yaylaq görməli idilər. Qışlaq yaylaq görmək üçün bu kəndin üç yerdə yaylaq yerləri, yaylaq dedikdə, yəni tərəkəmələr yaz vaxtı öz heyvanlarını çıxardırdılar yaylağa. Xilə kəndi özü qışlaq yeridir. Və ilk addım atan kimi xilənin çıxanda birinci xilənin örüşü deyirlər. İndiki Əhmədli kəndi, yəni söykənir Keşlə kəndinə. Ona deyirlər xilə örüşü. Örüş sözü heyvanları ötürmək içindir. Yəni heyvanları çıxardırlar, ötürürlər örüşə. Yəni ötürsünlər, otlağa göndərsin, yaylağa. Əhmədli ardıcan ta ki çıxırlar Qobustana. Qobustandan düşürdülər üzü aşağı, Qobustan özü də qışlağı yerləridir. Üzü düşürdülər aşağı, Kür qırağına. Kür qırağında da indiki bildiyimiz Ağcaqabul rayonu. Ağcaqabul, yəni bayramımızda o zolaq,
hal-hazırda Şamaxı cəmaatının yaşadığı, Ağsulların yaşadığı, Padarların yaşadığı yer, Padar, Köyzad, onlar hamısı tərəkəmələrin kışlağı yerləridir. O kışlağı yerlərindən üzü qalxırlar yaylağa. Yəni, Ağcıqabul üstüyünə qalxırlar Şamaxıya tərəf, yaylağa tərəf. Şamaxıya qalxanda əsasən yaylaq yerləri, yəni Şamaxının kəndi var, Göylər kəndi. Göylər kəndindən yol qalxır Şamaxıya, oradan üzü çıxırlar yaylağa. Yaylaqları da olub, onların əsasən Pirquli, Dədə Günəş, indiki bildiyimiz Lahızlar yaşadığı yer, orada bir saat hal-hazırda Tat tayfaları yaşayır, amma da vaxtıkən yaylaq yerləri olub. O, yaylaq yerləri, məsələn, Qız Meydandır, Nağaraxanadır. Bunlar hamısı yaylaq yerləridir, yəni heyvanatların utanması, Pirqulunun özüdür. Bunlar hamısı yaylaq yerləridir, xiləllərin. Xiləllərin bir də yaylaq yerləri. Dəvəçi, dəvəçiyə yaxın olan yerlərdir. Altağazı, Xızıdır. Bunlar xilərlərin yaylaq yeri. Bir yaylaq yeri də xilərlərin Quba tərəfdədir, Qubanın özündədir, Qubadan aralı olan Əmsar kəndindədir. Əmsar kəndi də xilərlərin heyvan yataq yeri olub, yəni yaylaq yerləri, qışlaq yaylağa. Çünki bura vaxtıkən Şirvan ərazisi olduğuna görə Bakı nahiyyəsi Şirvana daxil olduğu üçün və ona görə də çox adamlar elə bilir ki, insanların çoxu Şamaxıdan köçüb bura. Yox, burada insanlar olub. Şamaxıdan da bura gələn ola bilər. Amma o demək deyil ki, kötü cəhali Şamaxıdan gəlmir, yerli cəmaat olub. Əksinə, buradan yayılıblar başqa yerlərə. Xilə kəndində olan tarixi abidələr qədim dövrə aid olan abidələrdən biri Nizaməddin caməsidir. Nizaməddin caməsi camə olmamışdan xeyli əvvəl, çox-çox əvvəl bir ibadətgah idi. Allaha tapınan bir yer ibadətgah. Çünki camə özü üç hissədən ibarətdir. Orta hissəsi bizim eradan əvvəl tikilmişdir. Yəni onda Nizaməddin caməsi adlanmırdı. Çünki o da nə Nizaməddin var idi, nə də onun haqqı, onu adlandırmaq da qeyri-mümkün olmaz idi. Amma o abidə var idi və o abidə ibadətgə olduğuna görə, yəni həmin abidə ilkin ibadətgah, yəni Allaha tapınan ilkin ibadətgah, bir tək Allahı, vahid Allaha tapınmaq üçün olan ilk ibadətgah idi. Sonradan onlarda biz görürük ki, Musəvilik dininə uyğun olan vaxtı çevrilən ibadətgah, İsəviliyi vaxtında İsəviliyə çevrilən ibadətgah olub, İslam dini olanda isə 9-11-ci əsrlərdə camə kimi başlayıblar istifadə etməyə. Qəsəbə Səvetinin qarşısında olan qəbirsanlıq bizim eradan 2500 il, 3000 il və öncə salındığı məlumdur. Bu qəbirsanlığın divarlarında, yəni hal-hazırda parka çevrilən divarlarında olan qəbir daşları buna bir misal olaraq göstərmək olar. Hələ o qəbirsanlıqda arxeoloji qazıntılar aparlarkən oradan bir qul heykəli çıxmışdır. O qul heykəli qədim Oğuz Qıpçaq tayfalarına bənzər bir insanın heykəli. Sonradan həmin heykəl Səttər Bəhlulzadə tərəfindən tarixçi alim Sara Aşırbeyliyə verilmişdir. O hazırda yəqin tarix müzeyində durur. Xilə sözünün mənası hülə sözündəndir. Hülə boyunbağda olan qiymətli bir əşyadır. Digər tərəfdən
Bəzi araşdırıcılar xilə sözünü çox vaxt xalaç tayfalarının adı ilə götürürlər. Xalaç, yəni Oğuzların bir boyudur, Türk boyudur. Hal-hazırda Ərbayramlıda, Səlyanda və Xızı tərəfdə olan kənd adları, bu kənd adları, həmin bu xalaç sözü, bu kənd adları Qubadlıda, Ordubadda və Güney Azərbaycanda da bu adlarla, xalaç adları ilə tayfalar yaşayır. Eyni tayfalar, boylar. Bir ucu da gedir, onun çıxır Orta Asiya. Yəni, Türkmenistan, Özbekistan, indiki Çinin ərazisində olan Uyğuristanda da bu tayfalar yaşayır. İkinci bir, üçüncü bir mənası xilənin daril ilumdur. Daril ilum mənası elmlərin universiteti, akademiyası olan bir ərazi. Bu da onu göstərir ki, xilə köy olmayıb. Xilə bir şəhər olub. Şəhər olduğuna görə, onun mədəniyyəti olduğuna görə, yəni burada elm, ürfan, mədəniyyət inkişaf etdiyinə görə, yüksək olduğuna görə, buranın mədəniyyət ocağı, elm ocağı adlandırıblar, daril ilum. Darül sözü üç yerdə qeyd olunur. Yəni bir Təbrizin adında Darül Şəfa, bir bildiyimiz Bağdat şəhəri haqqında Darül Salam, bir də indiki sonradan xiliyə verilən ad Darül İlum, elmlərin akademiyası olan bir kənd, şəhər, elm mərkəzi Darül İlum. Və ona görə kəndin adı Əmircan sözü yox, Əmir Xocaan sözündən törənib. Çünki Abbasqulağa Bakıxanov haqqında məlumat verildikdə deyirlər ki, Abbasqulağa Bakıxanov Bakının Əmir Xocaan mötərəcədə yazır, Xocaan mötərəcədə yazırlar, Xilə kəndində doğulur. Onun da mənası dediyimizi təsdiq edir. Yəni, alimlərin sultanı olan kənd, Bakı kəndlərinin mərkəzi. Ona görə də sonra olub adı Hülə qiymətli, dəyərli. Çünki Bakı kəndlərinin hamısını idarə edən başçı Xilə kəndində əyləşirdi, Əmir Xaca Fəxirəddin. O da idarə edirdi. Yəni, qıraq yerlərdən bildiyimiz bu Xilə kəndinə gəlirdilər şəhərə və Əmir Xaca Fəxirəddinin qabuluna və geri qaydanda onlardan soruşurdular, siz hardan gəlirsiniz? Deyir, biz o şəhərdən gəlirik ki, o şəhərdə alimlərin sultanı əyləşib, onun qabulundan gəlirik. Yəni, onlar bura Əmir Xaca Fəxirəddinin yanına həm elmi ürfanı öyrənməyə, həm də öyüd nəsiyyət almağa gəlirdilər, qabuluna. Çünki o bir həm hökümdar idi və onun görüşünə gəlirdilər. Bax, bu göstərir ki, Xilə kəndində olan elmi ürfanlığın olması. Xilədə 7 tayfa olub. Bu tayfaların bir-bir adlarını sadalayaq. Özə tərəkəmə tayfalarıdır. Hamısı da bir-birinə qohumdur. Əsas boy, kayı boyu olduğuna görə, kayı hal-hazırda indiki Anadolu'da yaşayan Türklərin bir hissəsi Oğuzların kayı boyundandır. Kayı boyu da bildiyimiz Xəzərin altından çıxır. Biz diqqətlə nəzər salsaq görək, yəni bizim kəndimiz də Xəzərin aşağısına yaxındır. Yəni köçmə, yerləşmə mümkündür. Kay boyu Xəzərin alt hissəsindən çıxdığına, Azərbaycandan çıxdığına görə sonradan Anadoluya daxil olub, yəni boyların, kay boyunun bir hissəsi və Anadoluda Osmanlı dövlətini sonradan qurub. Biz görürük ki, bizim tayfamız, əsli qədim tayfamız olan Kayboy cəmaati
İndiki gördüğümüz Anadolu'da dövlət qurub, böyük bir dövlət qurub. Və həmin qayda ona görə, xilərlərin qayıb oyundan olduğuna görə, ona görədir ki, xilərlərlə elmi söhbət aparanda, onlara gəlsən haqqı söyləməyi bacarmasan, on səninlə razılaşmayacaq. Və bərk, qaya kimi qarşında deyənəcək. Və atalar sözdə burada əmələ gəlir ki, daş qayaya rast gəlmişdir. Ona görə xilərlərə çox vaxt deyirlər, qaya kimi bərk olan, diyanan qarşı qarşıya diyanan adamlar. Və bu bir tarixi məlumat da. Hal-hazırda qəsəbə sovetindən yuxarıda 7 qoç qoyulub. 7 qoç həmin tayfaların rəmzini bildirir. Xilədə əsasən birinci ilkin tayfa Dəmirqaya tayfasıdır. İkinci tayfa Şəriflidir. Həmin Şərifli ki, hal-hazırda Nizaməddin camiəsini tikdirən, təmir elətdirən 14-cü əsrdə Əmir Xacə Fəxrəddin Şərafəddin Nizaməddin onun adı ilə bağlıdır. Şəriflilər də böyük bir nesildir, o da qayından törənişdir. Üçüncü nesil, üçüncü tayfa, böyük tayfa Bünyatlıdır. Bünyatlı hal-hazırda qəsəbə sovetinin qarşısında olan Məscidi tikdirənlər bünyatlı tayfalardır. Dördüncü tayfa Şıxlardır. O Şıxlar ki, onda o tayfadan Mirzə Əbu Turab kimi bir axund 19-cu əsrdə çıxan bir din xadimi çıxmışdır. Beşinci tayfa Tilimxanlıdır. O Tilimxanlı ki, sözün mənası Tilim xaqan sözündəndir. Yəni, o da vaxtıcən xilədə bir tayfa başçısıdır. Həmçinin böyük bir əmir titulu daşıqdan qədər Tilimxanlı, o da xaqanlıq sözündən götürür, xan sözündən. Altıncı tayfa Sultan Abadlıdır. Onlar da Türk boylarından biridir, Oğuz boylarından. Onların da kökü gedir çıxır Əfşarlara. Yedinci tayfa İsfəndər oğulları, İsfəndərlidir. O da Türk boylarındandır. Yəni, yedi tayfanın yedisi də Oğuz boylarından törənişdir. Əmircanda təkcə Nizaməddin Fəxrəddin Qutuşah oğlundan başqaları çox görkəmli şəxslər çıxmışdır. Bu şəxslərdən biz, deməli, getdikcə fədal münasibətləri, kapitalist münasibətləri ilə əvəz olunduqca sənayinin inkişafı Əmircanda da özünü göstərir. Əmircanda tapılmış neft uzun illər şərqdə çox məşhur olmuşdur. Və bu neftin məşhurluğu onun çıxarılması və daşınması, satılması ilə əlaqədar olaraq bir çox milyonçuların meydana gəlməsinə səbəb olmuşdur. Həmin milyonçulardan, görkəmli milyonçulardan, dünya şöhrətli milyonçulardan ikisi Murtuzo Muxtar və Şəmsə Sədullayev hal-hazırda Əmircan kəndindən çıxmış böyük multi milyonerlər hesab olunurlar. Murtuzo Muxtarov çox kiçik yaşlarından buradan Zabrata qədər gedər və orada neft mədənlərində işləyirdi. Murtuzo Muxtarov dünyaya tanıtdıran onun ixtira etdiyi neft mədənləri, avadanlıqları və eyni zamanda dəzgahıdır ki, bu dəzgah hal-hazırda Sankt-Peterburq şəhərində saxlanılır. Bir nümunə kimi ilk dünyada təhsili savadsız bir neftçi tərəfindən ixtira olunmuş neft sənayesində uzun müddət özünü çox gözəl göstərmiş bir dəzgahdır. Murtuzo Muxtarovun 80-ə yaxın zavodu, emalatxanası olmuş. O zavodlardan biri də hal-hazırda Bibeyvətdə saxlanılmış. Onun əlləri ilə hazırlanmış dəzgahlar, çəkicilər və onun əlləri ilə çalınmış o pəncərələr bugünə qədər qorunub saxlanılmış zavodlardan biridir. Bu zavodun qabağında dünyada ilk dəfə olaraq fəhlilər üçün tikilmiş 3 mərtəbəli, 100 ailəlik bina, yaşayış binası da Murtuzo Muxtarovun dünyada gördüyü fəhlilər üçün ən maraqlı işlərdən biridir. Murtuzo Muxtarovun Mərdəkandakı 20 hektarlıq bağında bugün Murtuzo Muxtarovun adını əbədiləşdirən muzey və müxtəlif abidələr qorunub saxlanır. İkinci böyük şəxsiyyətimiz Şəmsə Sədullayevdir, bu Əmircanda anadan olmuş.
neft avadanlıqları ilə məşğul olmuşdu. 1856-cı ildə Şəmsi Əsədullayevin fontanlarından biri, hal-hazırda biz onun 100 illiyini bu yaxınlarda qeyd etdik. Həmin neft mədəni 3 gün neft fontan vuraraq çoxlu neft çıxarılmışdı. Hətta 1889-cu ildə 3-cü Aleksandr həmin neft fontanına baxmaq üçün Əmircana gəlir və bu tarixi hadisə haqqında tarixi mənbələrdə məlumat verilir. Sonraki nümayəndələrimiz Axund Əbu Turabi, Əmircana Axund təyin olunmuş, Bağdatda təhsil almış, çox savadlı, həm dünya elmləri ilə, həm də dini ilahiyyət dərslərindən Əmircanda mədrəsələrdə dərs demişdir. Axund Turabi dövrünün İslamın Sünni Şiə təriqətinin təfsirəsi adlı, eyni zamanda bir sıra İslama aid kitablar yazmış və Şərqdə İslama aid çox görkəmli ilahiyyatçı alim hesab olunur. Axund Turabi nəinki ilahiyyatdan, eyni zamanda riyaziyyatdan, coğrafiyadan, fəlsəfədən də dərs deyirdi. Sonraki nümayəndəmiz 1794-cü ildə oturduğumuz bu həyətdə, iyunun 23-də anadan olmuş, görkəmli ensiklopedist alim, hər belminin görkəmli, yəni general rütbəsinə qədər yüksəlmiş Abbasqulaq Abakixanov da adını çəkmək olar. Abbasqulaq Abakixanov uzun müddət Rusiyada Xarici İşlər Nazirliyində mütərcim vəzifəsində işləmiş və poruçik vəzifəsindən titulundan general-mayor tituluna qədər yüksəlmiş, dünya şöhrətli, eyni zamanda bütün dünyada Azərbaycan ilk Azərbaycan tarixini yazmış, Gülistan-ı İram əsərini yazmış böyük tarixçi, filosof, riyaziyyatçı, astronom, etnogeniz tarixçi olmaqla Azərbaycan tarixini Gülistan-ı İram yazmış. Hətta bir müddət Karl Marx'ın dediyi kimi Gülistan-ı İram dövlət adamlarının stolüstü kitabı hesab olunmuşdur. Digər nümayəndəmiz nəinki şərqdə, bütün dünyada məşhur olmuş rəssam Səttar Bəhruzadənin də adını çəkmək istərdim. Səttar Bəhruzadə də Əmircanda anadan olmuş. Əmircanın çox qədim nəsilləri olan Dərbəndilər nəslindən idi. Hələ uşaq yaşlarından o divarlarda qara kömürlə rəngli şəkillər çəkərdi və hamı bunun gələcəkdə rəssam olduğuna şübhə etmirdilər. Həqiqətən də müasir dövrün 20-ci əsrin çox gigant, eyni zamanda karifey rəssamlarından hesab olunan Səttar Bəhruzadə Əmircanda boya başa çatmış, dünyada tanınmış, lakin sonradan yenə Əmircanda dəfn olunmuşdur. Digər Əmircanın görkəmli, mən deyərdim, elm adamları bizim çox böyük akademiklərimiz olub. Tarixçi Əl-Söhbət Zumbadzadə, 1830-cu il Quba Üsyanı və Azərbaycanın çox görkəmli iqtisadi tarixinə aid böyük fundamental əsərlər yazmışdır. Malik Ramazanzadə, akademik, fizika sahəsində qısa fizika kursu kitabını yazaraq uzun müddət Azərbaycan və digər institutların fizika fakültələrində dərslik kimi istifadə olunmuşdur. Akademik Mirzağa Əlizadə biologiya elmi sahəsində böyük tədqiqatlar aparmış və bu əsərləri ilə akademik səviyyəsinə qədər yüksəlmişdir. Digər akademikimiz Əmircanı Neft Akademiyası adlandırırlar. Azərbaycanın Neft Akademiyasının filialı kimi də adlandırırlar. Əmircana yüzlərlə çoxlu neftçilər, xozeynlər və neft alimləri çıxmışdır. Neft ustalarına Usta Pirini, Usta Məşədi Subhanı və digərlərini göstərmək olar. Neft xozeynlərindən biz adlarını çəkdik Mursa Muxtar Şəmsi Əsədullayevdən başqa neft alimlərindən Məmmədpaşa Usta Piri oğlu Quluzadə neft sahəsində həm dənizdə, həm quruda üfüqi və şaxəli neft sahəsində böyük ixtiralar etmiş və Azərbaycan tarixinə neftin dənizdən və çıxarılması üçün bir quyudan bir neçə şaxı atmaqla yeni-yeni ixtiralara imza atmışdır. Onun davamçıları qardaşı İsrafil Quliyev, eyni zamanda Rafiq Quliyev neft sahəsində, neft ixtiraları sahəsində, dənizdə neftin çıxarılması və neftin
daha asan yolla, dövlətə daha ucuz qiymətə başa gəlməsi yolu ilə yeni avadanlıqla ixtira etmiş və bu ixtiraları ilə dünya şöhrəti alimlər sırasına daxil etmiş. Hətta onlar BMT-nin, OPEC-in elm sahəsindəki nümayəndələri kimi də dünyaya tanınırlar. Digər görkəmli alimlərimiz Səməd Mənsur, yəni dövrünün, kapitalizmin tüğyan etdiyi bir dövrdə neftçilərin həyatından yazmış. Eyni zamanda Mir Mehdi Seyidzadə də həmin dövrdə əhalinin kapitalist fəhlə sinfinin həyatından bəhs edən çox görkəmli əsərlər yazıb xalqa çatdırmışlar. Mən qeyd etmək istərdim ki, Əmircanın alimləri ilə yanaşı çoxlu elə adamları olub ki, məsələn, Cavad Səbquranoğlu, dama üzrə dünya şöhrətli idmançı sayılır. Digər idmançımız riyaziyyatçı, ali riyaziyyat üzrə böyük alim Zibə Ələsgərova dünya atletika sahəsində elə uğurlar əldə etmişdir ki, onları hələ bugünə qədər təkrar edənlər olmamışdır. Eyni zamanda şahmat sahəsində Qrasmeister Fikrət Sizdevzadənin adını çəkmək olar. Kosmos sahəsində Zakir Bayramov, qeyd etmək olar ki, o kosmos sahəsində elə təqdatlar, elə detonatorlar ixtira etmişdir ki, onlar dünya şöhrətli alim səviyyəsində qeyd olunmuşlar. Tofiq Bayram müasir dövrün elə yazarlarından idi ki, bu şairin əsərləri hər evdə var. Demək olar ki, onun şeirlərini hamı əzbərdən bilir. Əbdül Hüseynov, Əmircanlı alimimiz, xaç yürüşləri və digər hadisələr haqqında böyük əsərlər yazmış. Neft Akademiyası adlandırılan Əmircanın daha çox başqa, deməli, biz bilirik ki, İkinci Dünya müharibəsində bütün müharibənin neftinin 95% Azərbaycan neftidir. O cümlədən də Əmircan neftçilərinin İkinci Dünya müharibəsində böyük hünərlərindən qeyd etməmək olmaz. İkinci Dünya müharibəsinin Sovet İttifaqı qəhrəmanları içərisində Əmircanlar da olub. Hətta beynəlxalq uçuşlarda ilk dəfə dünyada iştirak edən qadın Sona Nuriyeva Tehran konferansına uçarkən yeganə dünyada qadın idi ki, təyyarəçi kimi beynəlxalq uçuşlarla Tehran konferansına gedib gəlmişdir. Stalin onu yüksək qiymətləndirmiş, qəbul etmiş və ona deməli beynəlxalq uçuşların böyük qəhrəmanı adını vermişdir. Əmircanda astronom alimlər də olmuşlar. Əlbəla Hüseynovu qeyd etmək olar. Kopernikin və Günəş sisteminin quruluşu haqqında dünyada ilk Kopernik nəzəriyyəsini Bakıxanovdan sonra işləyib hazırlamış Ayın tutulması, Ayın səhvləri adlı böyük elmi əsərin müəllifidir. Uzun illər Şamaxı rəsədxanasında işləmiş və Əmircanda dəfn olunmuş. Dövlət mükafatı almış Əmircanlılardan biri də deməli Zeynalov Mirzə avtomobilin qurma işləri üzrə dövlət mükafatına layiq görülmüşdür. Əmircanda dövlət xidmətində olan adamlar da çox olub. Hətta Demokratik Respublikanın 5 naziri Məhəmməd Hüseyn Babayev, Fəttəh Sumbazadə, Mirzə Əsədullayev, Əli Əsədullayev bunlar Demokratik Respublikanın qurucularından hesab olunurlar. 37 repressiya da Əmircandan yan keçməmiş. Demək olar ki, Əmircanın çox görkəmli şəxsiyyətləri həmin repressiyanın qurbanları olublar. Əmircanda böyük yazıçılar, sənətkarlar çıxmış. Hətta Əmircanın memarlıq abidələrindən danışarkən biz Nizaməddin memarlıq abidəsini, eyni zamanda 1908-ci ildə tikilmiş iki məscid, biri Arjinkiziyədə tikilmiş Murtuza Muxtarovun həyat yoldaşı Liza xanımın şərəfinə. İkinci məscid isə Əmircanda tikilmiş Misirin paytaxtı Kahirə şəhərindəki həmin məscidin nümunəsidir ki, bugünə qədər şərqdə ən görkəmli memarlıq abidələrindən biri hesab olunur. Eyni zamanda şəhərdə Murtuza Muxtarov tərəfindən tikilmiş Saadət Sarayı da Əmircanlı Murtuza Muxtarovun memarlıq abidəsidir. Şəmsi Əsədullayevin nəvəsi Fransada yaşamış Ümülbanı Qafqaz Səfəri adlı kitabı ilə bütün dünyada 20-ci əsrin neftçiləri haqqında, ailəsi haqqında, adət və ənənələri haqqında yazmış çox görkəmli əsəri ilə Ümülbenin ləqəbi ilə Fransada çox məşhur olmuşdur. Əmircanda yaşamış görkəmli yazarlardan biri də 20-ci əsrin
görkəmli super ulduz yazar jurnalisti Oktay Eldəgiz Rəfiyevin adını çəkmək olar. Onu bu yaxınlarda 4 illik əsərlərini biz yığıb toplayıb çap etdirdik və əhaliyə çatdırdıq ki, dünyanın demək olar ki, bütün elm sahələrində nəyin kitablarda maraqlı məlumatlar var. Oktay Eldəgiz olduqca dövrünün çox maraqlı yazarı, çox maraqlı elm xadimi hesab etmək olar. Və bugün də onun əsərləri dünyada məşhurdur. Eyni zamanda Azərbaycanın qədim sənət növlərindən biri olan xalçaçılıq haqqında da çox maraqlı bir şəxsiyyətimiz var, Eldar Mikayılov. O, Füzulinin heykəlinə aid xalçası, Şəbi Hicran xalçası, Səttər və Hüzadənin əsərlərindən bəri xalçası, Nizami xalçası, Xilənin tarixinə aid xalçası, Şəbi Hicran, Leyli Məcun adlı xalçaları dünyanın hər yerində nümayiş etdirilərək sujetli xalça üzrə çox böyük görkəmli alimimiz hesab olunur. Və nəhayət... Əmircan qəsəbəsinin görkəmli tanınmış şəxsiyyətlərindən biri də Muradov Ələkbər Yunusoğludur. Ələkbər Muradov 1948-ci 1 avqust Əmircan qəsəbəsində anadan olmuşdur. 1966-cı ildən 1984-cü ilə qədər bu sahədə çalışaraq ali dərəcəli kinorejissor rütbəsi almışdır. 2009-cu ildən ilə qədər Lider televiziyasında rejissor kimi fəaliyyət göstərmişdir. Əməklər incəsənət xadimi, kinorejissor Ələkbər Muradov Rusiya və Azərbaycan Kinematografçılar Konfederasiyasının üzvü seçilir və rəssamlığı olan həvəsi də onu Rəssamlar İttifaqına üzv gətirir, çıxarır. İslam dini meydana gələndən qəbul olunandan Əmircanda çoxlu İslam dininə, mədəniyyətinə aid abidələrimiz var. Həmin abidələrdən biri 1908-ci ildə Mursa Muxtarovun vəsaiti ilə tikilmiş Mursa Muxtarov məscidi bugün də qorunub saxlanılır. Mursa Muxtarov həmin məsciddən əlavə müqəddəs Qurani kərimi 8 kilogramlı qızıl suyu ilə yazılmış Qurani, Pakistanda yazılmış Qurani da həmin məsciddə bugünə qədər qorunub saxlanılır. İkinci məscid 1905-ci ildə tikilmiş Binyətlilər öz vəsaitləri ilə tikmiş nəsil. Bugünə qədər həmin məscid də öz tarixi memarlıq abidəsini qoruyub saxlanılır və Əmircanda həmin məsciddə də əhali gedib gəlir. Digər ziyarətgahlarımızdan biri də Seyid Qızın məqbərəsidir. Bu məqbərə hal-hazırda böyük təmir işləri gedir və böyük idmançımız, dünya şöhrətli beynəlxalq hakim Hicran Şərifov tərəfindən həmin məbəd, ziyarətgah, abadlıq işləri aparılır və bu yaxınlarda istifadəyə veriləcək. Hal-hazırda dayandığımız yer dünya atəşpərəsliyinin, zərdüştiliyinin tarixi memarlıq abidəsi olan atəşgahdır. Atəşgahın tarixi əsarlarda adı atəşgədə, atəşun, atəşgah kimi gedir. Atəşpərəslərin ən qədim məbədlərindən biri hesab olunan atəşgah məbədi Eramızdan əvvəl Makedoniyalı İskəndər tərəfindən ilk dəfə dağıdılmış, buradakı kərvansaralar, böyük abidələr məhv edilmişdir. Və buradan keçib gedərək o digər yerlərdə də atəşgahları dağıtmışdır. Lakin bu Əmircandakı atəşgah bugünə qədər tarixi memarlıq abidəsi kimi qorunub saxlanılır. Və burada dəfələrlə Aleksandr Düma, Fransız səyyahları, Fransız diplomatları, Almaniyanın, Yunanıstanın, Avropanın digər görkəmli şəxsiyyətləri bu məbədi ziyarət etmişlər. Bu məbəd ən çox hindlilərin sonuncu məbədi hesab olunur və sonuncu olaraq onlar bu məbədi abad etmişlər. Avestada bu məbədin adı çəkilir və sonuncu olaraq Azərbaycanın dünya arenasında olimpiya oyunlarını keçirməsi haqqında qərar qəbul olunur və birinci Avropa oyunlarını burada keçirməsi ilə əlaqədar olaraq sonuncu 2015-ci ildə Atəşgah məbədində abadlıq işləri aparılmış və Atəşgah tarixi qoruğu dünya şöhrətli abidələr sırasına daxil edilmişdir. Və Azərbaycanda turizmin inkişafına əlaqədar olaraq Atəşgah məbədi turizm siyasətində birinci yerdə gedir. Və bugün biz hal-hazırda Atəşgah məbədinin ətrafındakı tikilləri, ətrafındakı tarixi qorğu necə qorunub saxlanmasının şahidi olur. Əmircan kəndimiz, sərvətimiz, şəxsiyyətlərimiz, qürurlu tariximiz, şanlı soyumuz, kəndimiz və tariximiz. Biz gənclərə əmanətdir. Əmanəti qorumaq boynumuzun borcudur.